Ot ne çekti? Külden soruş. Baş ne çekti? Dilden soruş. İşe susuz barmağların kederini insan bilir. Nəğmələrin həsrətini bir qırılmış dildən soruş. Ömrün çətin yollarında daşa ləpir salsayaq. Gün nə çəkdi? İldən soruş. Zülmətliyin möhnətini kör söyləsin. Bəm xalların fəryadını zildən soruş. Mən kölgəsiz bağ görmədim. İl dərdi tək dağ görmədim. Gözlərimi yumub açdım. Neçə dostu sağ görmədim. Nələr çəkdi çaylaq daşı? Seldən soruş. Yollar uzun, mənzil uzaq, sərt daşlara dözmür ayaq. Dözsün gərək. Dözsün gərək. Kim zirviyə qalxar deyin. Yollar boyu hər pilləni, bir günləri, yüz günləri qəlbimizlə, beynimizlə, ömrümüzlə doldurmasaq, mən yolcuyam, mən yoldayam, od nə çəkdi, küldən soruş, hansı şeirim, hansı sözüm yaşayacaq məndən sonra? Mən bilmirəm. Mən bilmirəm. Eldən soruş. Thank you.